Gördüm, qaydasız döyüş. Bütün dünyanın ekranlarında gedir. Qaydasız döyüş. Dünya çıxardır iki nəfər ora. Vırırlar bir-birini, sındırırlar sümüyün. Al qanına bulaşdırırlar. Və çalan da pul qazanırlar oradan. Sonra da gətirirlər, qəhrəman eləyirlər onu. Təltif eləyirlər. Dünyanın hər yerində. Heç kim buna demir, pis işdir. Amma biz sinəmizə vırırıq, deyirlər, bədənizə əziyyət verirsiniz, haramdır. Və bir dənə biz bu sinəzə vurursunuz, haram iş görürsünüz müqabilində, bax bunun məntiqinə baxın, elə bir dənə o boks səhnəsini qoyanda ortalığa görürsən, fər bu hitərləzik, fər bax buna neçə itiraz eləmirsiniz? Doğru. Və buna neçə? Eyni ilə biz bir sadə özümüzdən misal vurduq, amma bu məntiqin, o kötücü İmam Hüseyin Əleyhisselamın qiyamında idi ki, görürsünüz, Aşura günü danışanda, axır məcbur olurdular, təbil vırırdılar ki, Ömər Səd qışqırırdı, vurun.